Azərbaycan adlı bir məmləkətin azadlığı uğrunda ölümü yaşamaq eşqindən qat-qat uca tutan şəhidlərimizin ailələrinə, övladlarına diqqət, qayğı, onların adını anmaq hər birimizin borcudur. Təəssüf ki, bəzən şəhid ailələrinə diqqətsizliyin şahidi oluruq. Sözü gedən məsələni kanalımız hər zaman diqqətdə saxlayır. Bu dəfə isə əksin oldu. İmişli rayonunda gördüklərimizi, şəhid ailələrinə münasibəti izləyicilərimizlə də bölüşmək istədik. Torpaqlarımızın azadlığı uğrunda şəhid olan İrza Babaşovun oğlu, ikinci qrup əlil Habil Babaşov atasının adının hər zaman uca tutulduğundan, ailələrinə göstərilən diqqət və qayğıdan danışdı, minnətdarlığını bildirdi. Mişli rayon vətəndaşı ikinci qrup əlil şəhid evladı Babaşov Habil İrza oğlu. Kanal 13 internet televiziyasına müraciət etməkdə məqsədiniz nə idi? Sizin kanala müraciət etməkdə məqsədim ondan ibarətdir ki, son bu 5 ildə İmişli rayonunda gedən abadlıq işləri, quruculuq işləri, yenidən qurma işləri ilə bağlı idi ki, sizin vasitənizdə onu işıqlandırım. Yəni, işıqlandırmaqda da məqsədim o idi ki, hal-hazırda İmişlidə gedən bütün abadlıq işləri, quruculuq işləri, açılan yeni iş yerləri, kənd təsərrüfatı və digər sənaye obyektləri, zavodlar, bunların hamısının bir mənalı şəkildə başında duran Vilyam Hacıyev İmişli rayonuna icra başçısı gələndən sonra baş verib bu proseslər. Yəni ona qədər vəziyyət çox aznazaxlı idi. Yəni adi parkdan götürə bilərik ki, parkda istirahət məqsədi ilə getmək mümkünsüz idi. Çayxanalar, kafelər, parkı çox bərbət vəziyyətə salmışdı. Bu cənab prezident Başda cənab prezident olmaqla elə Vilyam Hacıyevə də özlərim təşəkkürümü bildirirəm ki, cənab prezident Vilyam Hacıyevi İmişli rayonuna icra başçısı təyin edəndən sonra İmişlidə xeyli yenidən qurma işləri getdi. Küçələrin işıqlandırılması, parkın genişləndirilməsi, işıqlandırılması, tam müasir formada inkişaf etməsi, Gənclər Mərkəzi, Heydər Əliyev Mərkəzi, Şahmat Məktəbi, Yeni Azərbaycan Partiyasının binası, və mərkəzi prospektlərdə binaların, hündür mərtəbəli və xırda mərtəbəli binaların üzlüklərinin, dam örtüklərinin dəyişdirilməsi ilə bağlı xeyli işlər gedib, hal-hazırda gedir də və yeni iş yerlərinin açılması davam edir hal-hazırda. Yəni, bunların hamısının başında birbaşa Vilyam Hacıyev cənabları durur. İki hal-hazırda 16 mənzilli binalar tikilib istifadəyə verilib şəhid ailələrinə, Qarabağ əllərinə. Hal-hazırda da 54 mənzilli bina tikilib və tamamlanır. Hal-hazırda tamamlanma işləri gedir. Yaxın günlərdə o da şəhid ailələrinə, yenə Qarabağ əllərinə veriləcək. Bundan da bağlı yekun işlər gedir. Həməşə Vilyam Hacıyev şəxsən özü, yəni Mişran İzra başçısı olaraq, Şəhid ailələrin, əlilləri, Qarabağ əlilləri, imtiyazlı ailələr, imkansız ailələr, məcburi köçkünlər, qaçqınlar, həmişə onların problemi ilə birbaşa özü maraqlanıb, həmişə xalqın arasında olub, əhalinin arasında. Yəni, ona qədər olan başçılarla müqayisə eləyəndə ancaq təşəkkür eləməkdən başqa bir şey qalmır. Bunu deyə bilərəm. Və şəxsən öz adımdan, ailəm adından da sizin kanala özlərin təşəkkürlümü bildirirəm ki, mənim dəvətimi qəbul elədiniz, biz İmişli rayonuna təşrif buyurdunuz, çox sağ olun. Sizə, sizin kanalın rəhbərliyinə öz adımdan, ailəm adımdan özlərin təşəkkürümü bildirirəm. Dəvətimi qəbul edib, İmişlinin işıqlanması ilə bağlı lazım çəkilişləri həyata keçirdiniz. Təşəkkür edirəm, sağ olun. İmişlidə olarkən biz də rayonda aparılan abadlıq, quruculuq işlərinin şahidi olduq. İmişli rayon icra hakimiyyəti memarlıq və tikinti şöbəsi müdiri Emir Fərzəliyev. İmişli rayonunda dövlət proqramının icrası uğurla devam etdirilir. Belə ki, ötən 5 il ərzində İmişli rayonunda bir sıra obyektlər təmir olunmuş və bir sıra obyektlərin tikintisi aparılmışdır. Belə ki, İmişli şəhərində çox mərtəbəli yaşayış binalarının təmiri, Heydər Əliyev mərkəzinin tikintisi, Şahmat məktəbinin tikintisi, Gənclər mərkəzinin tikintisi ötən 5 il ərzində başa çatdırılmış. 5 saylı məktəbin təmiri aparılmış. Bundan başqa şəhərin Sabir Fətəliyev, Heydər Əliyev, Şalinski küçələrində səkilərin təmiri, hasarların təmiri işləri aparılmışdır. Hal-hazırda
tikinti işləri, avarlıq quruculuq işləri davam etdirilir. Hal-hazırda bu işlərdə 2000 kvadrat metrə yaxın səkilərin təmiri başa çatdırılmış. 2500 paqonlu metrə yaxın yeni bordyorlar qoyulmuş, 300 paqonlu metrə yaxın yağış sularının axıdılması üçün küvetin tikintisi başa çatdırılmışdır. Bundan başqa rayonda sosial yönlü layihələr uğurla davam etdirilmiş. Belə ki, şəhid ailələri və Qarabağ əlilləri üçün 5-6 mərtəbəli yaşayış binasının tikintisi başa çatmaq üzrədir. Hazırda həmin binada son tamamlama işləri aparılır. Qeyd olunan obyektlərin tikilib başa çatdırılmasında və sosial yönümlü layihələrin həyata keçirilməsində biz həmişə dövlət qayğısını hiss edirik. Həmişə İmişli rayonuna dövlət qayğısı yüksək səviyyədə olmuşdur.